Sənət aləminin tanınmış simaları, evləri, avtomobilləri ilə tez-tez gündəmə gəlirlər. Onların bir çoxları isə hər zaman bahalı maşına üstünlük verirlər. Son günlər isə bir çox tanınmış xanımın Porsche aldığının xəbərlərini eşitdik. İndi isə onları sizə təqdim edirik. Aparıcı Vüsalə Əlizadə bir müddət əvvəl aldığı Porsche-sində çəkdirdiyi fotosunu sosial media hesabında paylaşmışdı. Uzun müddət maşınsız gəzən aparıcı özünə nəhayət son model avtomobil alıb. Vüsalə bildirir ki, avtomobili kredit deyil, pulunu isə 3-4 dəfəyə ödəyərək bitirib. Keçmiş aparıcı Aydan Axundovanın da Porsche-si var, amma Aydanın maşını köhnə modeldir. Müğənni Aysel Əlizadə hər zaman Porsche-si ilə gündəmə gəlib. İfaçı bu avtomobilin qarasına üstünlük verir. Əvvəl köhnə modelini sürsə də, bu yaxınlarda dəyişib. Aysel də özünə yeni model Porsche alıb. Xalq artisti Nəzakət Teymurova da 100 minlik Porsche Cayenne ilə fotokameralarımıza tuş gəlib. Aktrisa Pərvin Abıyeva isə artıq xeyli vaxtdır ki, Porsche markalı maşın sürür. Hətta buna görə aktrisa dəfələrlə qınaq hədəfinə çevrilib. Hər kəs Pərvinə aktrisalıqla 100 minlik maşını necə alıb kimi sözlər deyir. Bu yaxınlarda isə Abıyeva maşınını satışa çıxarmışdı. Gülay Zeynallı da Porsche markalı avtomobil sürən sənətçilərdəndir. Hər zaman bahalı avtomobilləri sevdiyini deyən Gülay, Infinity-sini bu markaya dəyişib. Bir müddət əvvəl Dodge Durangosu olan müğənni Günay İbrahimli indi özünə Porsche alıb. Özü də Günay bu markanın son modelini seçib. Müğənni Xatirə İslamın əvvəl Porsche-si var idi. Daha sonra isə Xatirə maşını dəyişib. Hazırda isə o, Gelandewagen markalı avtomobildən istifadə edir. Ən maraqlı görüntüləri izləyib, ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb, abunə olaraq bildiriş butonuna basmağı unutmayın.